Bir biznes ideyasının həyata keçirməyə dəyər olub-olmadığını necə bilirsiniz? Mənim fikrimcə, masaya unikal şəkildə nə gətirəcəyinizi düşünməlisiniz. Bəzən dostlarımla restoranda olduqda onlar deyirlər ki, bu restoran çox yaxşıdır. Düşünürəm ki, mən bunu edə bilərdim və onlar düşüməyə başlayarlar ki, bəlkə mən də eyni ilə başqa restoran aça bilərəm. Məncə bu vəziyyətdə olan dostlarım, yəqin ki, yerləşdiyimiz restoranın Bu işə nə qədər zəhmət çəkdiyini, nə qədər düşündüklərini lazımınca qiymətləndirmirlər. Həm də qarşı tərəfdə eyni restoranın küçənin qarşısında açsanız, bu sadəcə olaraq hər iki biznesinizə zərər verəcək və bəlkə də hər birinizin uğurlu biznesi olmaya bilər. Həmçinin siz başqasının başladığı biznesə baxa bilərsiniz və kassa aparatını işlədiyini görə bilərsiniz və düşüne bilərsiniz ki, nə qədər də çox müştəri var. Lakin siz o sahibkarın üzərinə götürdüyü hər şeyi, bütün xərcləri, bütün riskləri nəzərə almırsınız. Onların kirayəsi çox ola bilər və yaxud da bəlkə də siz restoranın ən məşğul vaxtında getmisiniz və növbəti gün günorta həmin restorana keçsəniz görəlsiniz ki, heç kim yoxdur. Məsələnin yaxşı tərəfini görmək həmişə daha asandır. Əksər sahibkarlar sizə deyəcəklər ki, hətta ən uğurlu təşəbbüsləri belə öz çətin və uğursuzluğa düşər olduğu bir dövrdən keçiblər. Bəlkə də onlar vaxtilə işin ötdəsindən gələ bilmirdilər və beləliklə dəyərdim ki, əgər sizin biznes ideyanız varsa, masaya 12 hal şəklində gətirəcəyiniz düşündün. Bəlkə də bu Heç kimin əvvəllər düşünmədiyi bir fikirdir, amma ola bilsin ki, bu insanların əvvəllər düşündüyü bir fikirdir. Lakin sizin ona yaxınlaşmaq üçün unikal bir yolunuz var, ya da unikal bacarıqlarınız var, ya da ona düzgün yanaşa bilən unikal komandanız var. Və ya bir növ bu mətlərlərdən bir neçəsinin əlaqəsini görürsünüz və mümkün qədər bu ideyanı sınamağa çalışardım. Biznesiniz hələ mövcud olmamışdan əvvəl bəzi reklamları yerləşdirə və insanların cavab vermədiyini görə bilərsinizmi? Bir məhsulun prototipini yarada Və insanların bunu istəyib-istəmədiyini görə bilərsinizmi? Nə qədər ki siz bunu bu şəkildə sınaqdan keçirib, hə, əslində burayə uyğun bir məhsul bazarı var və ya burayə hansısa bir xidmət bazarı uyğun gəlir. İnsanlar həqiqətən bu ideyanı tələb edir deyə düşünürsünüzsə, siz nəyəsə meylli ola bilərsiniz. Aydın məsələdir ki, ideyanodur ki, hər şeyə girmədən biznesə kiçik miqyasda başlayasan və görəsən ki, hə, buna doğrudan da çox tələbat var. Beləliklə, bir daha deyirəm, Bura da həmişə düzgün cavab yoxdur. Bir işə başladığınız zaman həqiqətən sərt problemlər olacağını özünüzü zehni olaraq hazırlamağınız. Ancaq bir şey tapsanız və ona bənzərsiz bir yanaşma əldə edə bilsəniz və onu sınaqdan keçirə bilsəniz və bu insanlar tərəfindən maraq doğurursa və kapitalı əldə edə bilsəniz və özünüz yığdığınız kapital sahibisinizsə, bəlkə də siz biznesə başladığınız zaman işlər biraz çətinləşsə belə, məncə siz buna başlamaq üçün ideal şəxs ola bilərsiniz.